Salam uşaqlar, ümid edirəm ki, yaxşısınız. Deməli, ürək və qan damarları mövzusundan 62-ci testə qədər izah etmişdim. İndi isə davamını edəcək. 69-cu testdən başlayaraq qalan testlərin izahını verməyə çalışacaq. Baxaq, birinci 69-cu testə baxırıq. Bizdən nə soruşur? Görüntü yaxşıdır mı? Aha. Bizə deyir ki, ürək sikli 0,4 saniyə olan adamın nəbzi 30 saniyədə maksimum neçə dəfə vurar? Deməli, uşaqlar, biz ürək siklini bilirik. Nəylə işarə edirik onu? 69-cu testin izahıdır bu. Nəylə işarə edirik? Delta T ilə. Delta T nə qədərdir? 0,4 saniyə. Və zamanı da verib bizə 30 saniyədə. Bizdən soruşur, nəbzi nə qədər vurar? Nəbz vurğusu ürək vurğusuna bərabərdir. N də bərabərdir, sual. Biz düsturu necə bilirdik? Delta T bərabərdir, böyük T bölək N. Və buradan böyük T-ni, yox, böyük N-i soruşur bizdən. Böyük N də bərabərdir T bölək delta T-yə. T-ni bizə verib 30 saniyə, delta T-ni 0,4 saniyə. 30-u da 0,4-ə böləndə təxminən eləyəcək cavab 75. Deməli, bu insanın nəbzi vurğusunun sayı 75-dir. Deməli, 69-cu test tapşırığımızın izahını verdik. 69-cundan xərcəcək. Keçdik 70-ə. 70-də bizə nə deyir? Deməli, deyir, nəbzi 30 saniyədə 60 dəfə vuran adamın ürək siklini soruşur. Yenə də bu, deməli, düsturun üzərində biz düsturu tətbiq edəcəyik daha doğrusu. Bu dəfə isə bizdən ürək siklini soruşur. Yəni, bizdən delta T-ni soruşur. Delta T bərabərdir, sual. Delta T bərabərdir, böyük T bölək N. T burada zamandır. Zamanımız nə qədərdir? 30 saniyə. Neçə dəfə döyünüb? 60 dəfə döyünüb. 30-u da 60-a böləndə cavabımız eləyəcək 0,5 saniyə. Yəni, bu insan ürəkli sikli 0,5 saniyədir. Yəni, bunun ürəyinin bir dəfə döyünməsinə 0,5 saniyə vaxt sərf olunub. Yox, əgər bu düstur bizim yadımızdan çıxıbsa və yaxud da enin yuxarıda, enin aşağıda olduğunu unutmuşuqsa, onda biz nə etməliyik? Deməli, 70-də bizə deyir ki, bunun ürəyi, yəni 30 saniyədə 60 dəfə döyünür. Bizdə ürək sikli nə deməkdir? Deməli, ürəyin bir dəfə döyünməsinə sərf olunan zamandır. Deməli, 60 dəfə döyüntüyə 30 saniyə vaxt sərf olunub. 60 döyüntüyə 30 saniyə vaxt sərf olunub. Bəs ürək siklin bir döyüntüdür. Bir döyüntüyə nə qədər vaxt sərf olunur? Buradan yenə x də bərabərdir. 30-60-a bölürük. Eyir 0,5 saniyə. 70-ci sualımızın da cavabını tapdıqdan sonra keçirik 71-ci tapşırığımıza. Deyir ki, deməli, qan insanın ağciyər kapriyarlarından 0,5 mm bölək saniyə sürətlə 80 mm məsafə qət etmişdir. Bu müddət ərzində ürək siklinin birinci fazasına sərf olunan vaxt, ikinci fazasına sərf olunan vaxtdan nə qədər az olar? Ürək bir dəqiqədə 75 dəfə döyünürsə. Deməli, uşaqlar, biz nə etməliyik? Vərəqi çevirim. 71-ci tapşırıq. Biz nə etməliyik? Bizdə uşaqlar sürət verib. Sürət 0,5 mm bölə saniyədir. Deməli, 0,5 mm bölə saniyədir. Bizə, deməli, qanın kapriyarlarda keçdiyi yol da verilib. S, gedilən yol 80 mm-dir. Biz buradan zamanı tapa bilərikmi? Bəli. Bəs biz, bəzən uşaqlar mənə sual verir ki, müəllimə, izah edəndə bizə asan gəlir, amma biz o məsələyə baxanda, bəs necə edək ki, biz də hardan başlamalı olduğumuzu bilək, hansı addımları dalbadal atmalı olduğumuzu bilək. Hardan bilək uşaqlar? Birinci cümlədə bax bizə, hələ ki, məlumatları verib. Bizə, deməli, lazım olanları verib. Və nöqtədən sonra görsünüz, bu müddət ərzində, onda bizi bir sual maraqlandırmalıdır. Bu nöqtəyə qədər mən oxudum. Axı, burada bir müddət görmədim. Bu müddət ərzində deyir nöqtədən sonra. Deməli, bizdən zamanı tapmağı tələb edir. O zaman buradan biz bilirik ki, S bərabərdir, V vuraq T. Gedilən yol bərabərdir, sürət vuraq zaman. Zamanı tapanda da gedilən yolu sürətə bölürük. Yəni, 80-i 0,5-ə bölürük. Cavab edir 160. Bəli, 160 saniyə. 160 saniyə. 160 yoxsa 16, 160 saniyə eləyir.
Cavab güzel. Zamanımızı tapdıq. Bu müddət ərzində ürək tiklinin birinci fazasının sərf olunan vaxt. İndi burada da saxlayırıq. Biz bilirik ki, 0,8 saniyəlik tikl şəraitində birinci faza qulaqçıqların sistolasıdır. 0,1 saniyə sərf olunur. Bəs 160 saniyəlik tikl şəraitində birinci faziyə nə qədər vaxt sərf olunur? X də bərabərdir. 160-ı vuracaq 0,1-ə, böləcək 0,8-ə. Burada 8 qalır. Bu da edir 20 saniyə. Bu da edir 20 saniyə. Bu oldu birinci fazasına sərf olunan zaman. İndi davam edirik. İkinci fazasına sərf olunan vaxtdan nə qədər az olar? İndi baxırıq. Ürək tiklin 0,8 saniyəlik, yəni tikl şəraitində ikinci faza mədəciklərin sistolasıdır. 0,3 saniyə vaxt sərf olunur. Bəs 160 saniyə tikl şəraitində müddət ərzində nə qədər ikinci faziyə vaxt sərf olunur? X də bərabərdir. 160-ı vuracaq 0,3-ə, böləcək 0,8-ə. Burada eləyir 200. 200-ü də 0,2-ə vuranda eləyir, deməli, 60 saniyə. Bu da ikinci faziya sərf olunan vaxtdır. 160 saniyəlik tikl şəraitində. Və bizə deyir ki, birinci faziya sərf olunan vaxt, ikinci faziya sərf olunan vaxtdan nə qədər azdır? Baxırıq, birinci faziya 20 saniyə vaxt sərf olunmuşdur. İkinci faziya isə 60 saniyə vaxt sərf olunmuşdur. Nə qədər azdır? Yəni, 60-dan da təbii ki, çıxarıq 20-sin, bərabərdir. 40 saniyə azdır. Cavab olur 71-də C variantı. Bir dəqiqə, vərəqi dəyişək. Deməli, 71-ci sualımıza da cavab tapdıq. Növbəti tapşırıq uşaqlar 80-ci tapşırıqdır. 80-də bizə görə nə deyir? Aha. Əgər 5 dəqiqə müddətində ürəyin aortaya vurduğu qanın miqdarı 25 litr, aşağı boş venadan ürəyə gələn qanın miqdarı 15 litrdirsə, 1 dəqiqə ərzində yuxarı boş vena ilə ürəyə gələn qanın miqdarını litrlə tapın. Və bizə mötərizənin içində bir ipucu verib. Ürəyin aortaya qovduğu qanın miqdarının ürəyə aşağı və yuxarı boş venalarla qayıdan qanın miqdarına bərabər olduğunu qəbul etsək. Bəli uşaqlar, biz bilirik ki, sol mədəcikdən çıxan aortaya, yəni sol mədəcikdən aortaya qovulan qanın miqdarı yuxarı və aşağı boş vena ilə sağ qulaqçığa qayıdan qanın miqdarına bərabərdir. Onda biz 80-ci tapşırığı necə həll etməliyik? Bunun altına bir şey qoyaq. 80-ci tapşırığı onda biz bu formada həll etməliyik. Deməli, uşaqlar, aortaya qovulan qan bərabərdir yuxarı boş vena üstə gələk aşağı boş venadan gələn qana. Və bizə deyir ki, 5 dəqiqə müddətində ürəyin aortaya qovduğu qanın miqdarı 25 litrdir. Aşağı boş venadan ürəyə gələn qanın miqdarı isə 15 litrdir. 25 bərabərdir, 15 plus, yox, bağışlayın uşaqlar, aşağı boş vena deyir, yuxarını x eləyirik, aşağı boş venanı 15 litr edirik. Deməli, özü deyir, hələ tapşırığın, deməli, özü şərtində bu deyilir ki, aortaya vurulan qan 25 litrdir, yuxarı boş venanı verməyib, aşağı boş venadan ürəyə gələn qanın miqdarı isə 15 litrdir. Onda mən yuxarı boş venadan ürəyə gələn qanın miqdarını taparam mı? Taparam. 25 litr minus 15 litr. Bərabərdir 10 litr. Deməli, yuxarı boş vena ilə də ürəyə gələn qanın miqdarı 10 litrdir. Amma nə qədər müddətdə? 5 dəqiqə müddətində. Biz bunu 5 dəqiqə müddətində tapdıq. Amma sonra bizə deyir ki, 1 dəqiqə ərzində yuxarı boş vena ilə ürəyə gələn qanın miqdarını tapın. Deməli, 5 dəqiqədə 10 litr gəlirsə, 1 dəqiqədə nə qədər gələr? X. X də bərabərdir. 1 dəqiqədə də gələcək 2 litr. Cavab olacaq 2 litr. 80-ci tapşırığımızı da həll etdik. Aha, i̇ndi keçdik 81-ə. 81-də isə bizə deyir ki, uşaqlar, ürəkdən aorta ilə çıxan qanın 75%-i aşağı boş vena ilə, 20 litri isə yuxarı boş vena ilə ürəyə qayıtmışdırsa, onda ürəkdən həmin müddət ərzində aorta ilə çıxan qanın ümumi miqdarını tapın. Yenə də nə edirik uşaqlar? Yenə də 81-ci tapşırıqda yazırıq. Aorta, siz də belə yazırsınız, bərabərdir aortaya qovulan qan yuxarı boş vena üstə gələk aşağı boş vena ilə ürəyə gələn qanın miqdarına. Və bizə deyir ki,
ki, ürəkdən aorta ilə çıxan qanın 75% faiz olaraq verir. 75% aşağı boş vena ilə ürəyə qayıdıb. Onda uşaqlar faizlə neçə faiz yuxarı boş vena ilə qayıdıb? 25%. Çünki ürəyin aortaya vurduğu qan 100% qandır. O qanın 75% hamısı qayıtmalıdır ürəyə. 100%-in 100-ü də qayıtmalıdır. 75% aşağı boş vena ilə qayıdırsa, deməli 25% biz tapırıq ki, yuxarı boş vena ilə qayıdır. Davamına baxaq, 20 litre isə yuxarı boş vena ilə ürəyə qayıtmışdır. Aha, litrinə yuxarı boş vena da verib. Faizlə də tap bildik, litrinə də bildik. Bəs görəsən, aşağı boş vena ilə qayıdan qanın ümumi litrinə miqdarı nə qədərdir? Biz görürük ki, qayıdan qan 100% olmalıdır ümumiyyətlə. 25% qan yuxarı boş vena ilə qayıdıb və o 20 litrdir. Bəs 100% qayıdacaq qanın miqdarı nə qədərdir? X. X də bərabərdir. 100-ü vuracaq 20-yə. Yaxud da 75-lə də tapa bilərik. Yəni, yox, belə tapaq. Burada da eləyir 80 litr. Deməli, ümumiyyətlə, yuxarı və aşağı boş vena cəmi 80 litr ürəyə qan gətirməli idi. Cəmi 80 litr. Deməli, aortada elə 80 litr qanı vurmuşdu da ürəyə. Bizdən çünki soruşur ki, aorta ilə çıxan qanın ümumi miqdarını tapın. Deməli, elə aortada 80 litr qanı vurmuşdu. Çünki aortanın vurduğu qan elə 100% idi. Biz də 100%-i tapdıq burdan. Yəni, yuxarı və aşağı boş vena ilə də 100% qan qayıdır. Elə aortanın vurduğu qanın miqdarına bərabərdir. Ümid edirəm ki, başa düşürsünüz. 81-ci tapşırığımızı da bitirdik. Keçdik 82-ci tapşırığa. 82-ci tapşırıqda bizə nədir? Deyir ki, insan ürək siklində 3-cü fazanın davam etmə müddəti 1-ci fazanınkindən neçə dəfə çoxdur? Hə, uşaqlar, biz bunu bilirik də. Biz bunu artıq əzbər bilməliyik. 82-ci tapşırıqda 0,8 saniyəlik sikl şəraitində 1-ci fazaya 0,1 saniyə, 2-ci fazaya 0,3 saniyə, 3-cü fazamıza isə 0,4 saniyə vaxt zərf olunur. Bizə deyir ki, 3-cü fazanın davam etmə müddəti 1-ci fazanınkindən neçə dəfə çoxdur? Təbii ki, uşaqlar, 4 dəfə çox olacaq. Cavab da burada, yəni 0,4-ü böləcək 0,1-ə bərabərdir 4. 4 dəfə çoxdur. 82-ci tapşırıq da getdi, indi baxaq 83-ə. İnsanın ürək siklində 2-ci fazanın davam etmə müddəti 1-ci fazanın davam etmə müddətindən neçə dəfə çoxdur? İndi 2-ci fazanın davam etmə müddətini 1-ci ilə müqayisə etdi. 2-ci faza 0,3 saniyədir, 1-ci faza isə 0,1 saniyədir, bərabərdir 3 dəfə çoxdur. 83-də də cavab olacaq 3 dəfə. 84-də baxaq. Qan insanın ağciyər kapilyarlarından 37,5 millimetr kapilyarlarında 37,5 mm məsafə qət etmişdir. Və sürətimizi də bizə verib ki, sürəti də bu zaman 0,5 mm bölə saniyə olmuşdur. Bu zaman 1 saniyəli ürək sikli şəraitində neçə ürək döyüntüsü olar? Hə, uşaqlar, kapilyarda qanın getdiyi yol bizə verilib 37,5. Onun bu yolu qət etmək üçün olan sürətini də bizə verib. Və nöqtədən sonra yenə baxırsınız, bu zaman, hanı bəs bu nöqtəyə qədər zaman var idi mi birinci cümləmizdə? Yox idi. Deməli, biz zamanı özümüz tapmalıyıq. Gəlin, zamanı tapaq da. Burada nə var ki? Zamanı tapmaq üçün 84-də T bərabərdir S bölək V. Yəni, qət etdiyi yolu, yəni 37,5-i böləcəyik 0,5-ə. Hə, indi bunu biz bölməliyik. Görək nə qədər eləyir. Deməli, 37,5-i, yəni 375-i 5-ə bölək də elə. 7 dəfə 35, 35-i də böləndə yenə 7 dəfə eləyir. Düz tapdım. 5 dəfə 7, aha, 35, burada 2 qalır. 25-i böləndə də 5 dəfə düşür. Deməli, 75 saniyədən söhbət gedəcək. 75 saniyə. Və bizə deyir ki, bu hansı tapşırıq idi? 84. Və bizə deyir ki, bu zaman, yəni 75 saniyədə 1 saniyəlik ürək sikli şəraitində neçə ürək döyüntüsü olar? Uşaqlar, 1 saniyəlik sikli şəraiti nə deməkdir? Yəni delta T 1 saniyədir. Yəni bu insanın ürəyinin bir dəfə döyünməsinə 1 saniyə vaxt sərf olunub. Yəni ürək bir dəfə döyüntüyə 1 saniyə vaxt sərf olunub. Bəs 75 saniyə neçə döyüntüyə sərf olunar? X. X də bərabərdir. Elə 75 döyüntüdən söhbət gedir. Bu insanın ürəyi 1 saniyədə bir dəfə döyünürsə, 75 saniyədə də 75 dəfə döyünəcək.
Aha, 84-cü tapşırığımız da getdi. Deməli, X deyə üstünü 82-ni demişdik, 83-ü demişdik, 84-ü dedik. Keçdik 85-ci tapşırığımıza. Aha. Bizə nə deyir uşaqlar? Deyir ki, nisbi sakitlik vəziyyətində insanın ürəyinin qulaqçıqlarının 7 dəqiqə boşalması zamanı mədəciklərin yığılmasının davam etmə müddətini tapın. Sakitlik vəziyyətidir. Qulaqçıqları 7 dəqiqə boşalması zamanı. Uşaqlar, 0.8 saniyəlik tikil şəraitində qulaqçıqlar bilir ki, 0.1 saniyə yığılır. Birinci fazada bilirik ki, 0.1 saniyə yığılır. Əgər 0.1 saniyəsi birinci fazadan söhbət gedir. 0.1 saniyədə qulaqçıqlar sistola vəziyyətində olursa, 0.7 saniyədə də qulaqçıqlar diastola, boşalmış vəziyyətdə olur. Deməli, 0.8 saniyəli tikil şəraitində qulaqçıqların boşalmasına 0.7 saniyə vaxt sərf olunub. Bəs tikil şəraiti nə qədər imiş ki, indi buna 7 dəqiqə sərf olunub. 7 dəqiqə sərf olunub. Deməli, biz dəqiqə ilə tapacaq da bunu. X də bərabərdir, çünki özü deyir ki, elə 85-də, yəni məsələnin şərtində onsuz da müddətini dəqiqə ilə tapın deyir. Onda X də bərabərdir, 7-ni vuracaq 0.8-ə, böləcək 0.7-yə. Onda burada qalır, bərabərdir 8 dəqiqə müddətində. Yəni, sikl şəraiti 8 dəqiqə olub. Bizdən isə soruşduğu bu deyildi. Bizdən isə mədəciklərin yığılmasının davam etmə müddətini soruşur. Yəni, mədəciklərin yığılmasına nə qədər sərf olunub. Uşaqlar, biz də bilirik ki, mədəciklərin yığılması ikinci fazadadır. İkinci fazada da 0.3 saniyə vaxt sərf olunur mədəciklərin sistolasına. Hansı tikil şəraitində? Təbii ki, 0.8 saniyəlik tikil şəraitində 0.3 saniyə mədəciklər yığılır. Bəs axı bizdə 8 dəqiqədə axı tikil şəraiti, onda mədəciklərin yığılmasına nə qədər vaxt sərf olunar? Təbii ki, X də bərabərdir. Burada olacaq 10 dəfə çoxdursa, bu da 10 dəfə çox olacaq 3 dəqiqə. Deməli, mədəciklərin yığılmasına 8 dəqiqəli tikil şəraitində 3 dəqiqə vaxt sərf olunub. İndi keçirik 86-cı tapşırığa. 86-da bizə deyir ki, nisbi sakitlik vəziyyətində insanın ürəyinin qulaqçıqlarının boşalmasının ümumi müddəti 70 dəqiqəyə bərabərdirsə, mədəciklərin yığılmasının davam etmə müddətini tapın. Bu da oxşar tapşırıqdır. 86-da. Aha. İnsanın ürəyinin qulaqçıqlarının boşalması. Uşaqlar, bax, burada qeyd eləmişdik. Qulaqçıqların yığılması birinci fazadır, 0.1 saniyə. Ümid edirəm ki, görsənir. Qulaqçıqların boşalması 0.7 saniyədir. Hansı tikil şəraitində? 0.8 saniyəlik tikil şəraitində. Deməli, 0.8 saniyəlik tikil şəraitində qulaqçıqların boşalmasına 0.7 saniyə vaxt sərf olunur. Bəs tikil şəraiti neçə imiş ki, qulaqçıqların boşalmasına 70 dəqiqə sərf olunub? X də buradan bərabərdir və baxırıq ki, bu 70.7-dən 100 dəfə çoxdur. Deməli, bu da X də bundan 100 dəfə çox olacaq, yəni 80 dəqiqə. Deməli, bunun ürəyinin siklı 80 dəqiqə çəkib bu insanın və mədəciklərin yığılmasının davam etmə müddətini soruşur. Yenə 0.8 saniyədə mədəciklərin yığılması ikinci fazada 0.3 saniyə çəkir və 80 dəqiqə müddətində nə qədər çəkər X? X də bərabərdir, 80.8-dən 100 dəfə çoxdur. Bizdə X 0.3-dən 100 dəfə çox olmalıdır. Bu deyilir 30 dəqiqə müddət. 86-da da cavab olur 30 dəqiqə. Mədəciklərin yığılmasına vaxt sərf olunacaq. Deməli, hansı tapşırıqlarımızı elədik? Uşaqlar 85 qutardı, 86 qutardı. İndi gəldik 87-ci tapşırığa. Buradan bir dənə belə xətt çəkək və 87-ni burada izah edəcək. 87-ci tapşırıqda bizə nə deyir? Nə bizə 30 saniyədə 75 dəfə vuran adamın ürək siklində ikinci fazanın davam etmə müddəti birinci fazanın davam etmə müddətindən neçə saniyə çoxdur? Uşaqlar, asan və maraqlı tapşırıqdır. Deməli, bizə nəbz verilib. Yəni, bu böyük N hərfi verilib. Nəbz vurğusunun sayı nə qədərdir, deyir? 75. Nəbz vurğusu 75-dir. Zamanı da verib. T də bərabərdir 30 saniyə. Biz buradan ürək siklini tapa bilərikmi?
Aha, taparıq. Bəs necə bildik ki, biz ürək tiklini tapmalıyıq? Ay uşaqlar, axı burada deyir ki, nəbzi 30 saniyədə 75 dəfə vuran adamın ürək tiklində. Bəs hanı ürək tikli? Bunda biz tapaq da bunu. Ki, sonra ikinci fazanı tapaq. Ürək tikli də olur delta T. Delta T bərabərdir. Böyük T bölək N. Böyük T buradan 30-dur, N də 75-dir. Bu da eləyir haradasa 0 tam, deməli, ki, eləcə, 0 tam onda 4 saniyə. 0 tam onda 4 saniyə. Deməli, bu insanın ürək tikli 0 tam onda 4 saniyədir. Bu insanın ürəyinin bir dəfə döyünməsinə 0 tam onda 4 saniyə vaxt sərf olunub. Və bizdən sonra soruşur ki, sikl bu olan insanın ürəyi ikinci fazası, yəni siklin ikinci fazasını davam etmə müddəti birinci fazasından neçə saniyə çoxdur? Yaxşı uşaqlar, bunu da yazmaq olar. 0,8 saniyəli sikl şəraitində ikinci faza mədəciklərin sist olasıdır. 0,3 saniyə vaxt sərf olunub və 0,4 saniyəli sikl şəraitində mədəciklərin sist olasına, yəni ikinci faziyə nə qədər vaxt sərf olunur? Buradan x də bərabərdir. 2 dəfə az olanda 0,15 saniyə. İndi birinci faziyə baxaq. Çünki deyir ki, ikinci faza birinci fazada davam etmə müddətində nə qədər çoxdur? Neçə saniyə çoxdur? Birinci fazada qulaqçıqların sist olasıdır. 0,8 saniyədə qulaqçıqların sist olası 0,1 saniyə çəkir və 0,4-də nə qədər çəkir? X. X də bərabərdir. Bunun yarısı 0,5 saniyə çəkər. Deyir, nə qədər çoxdur? Təbii ki, indi onun üçün ikinci fazdan davam etmə müddətini 0,15 saniyədən 0,5 saniyəsini çıxaram. Burada da cavab eləyəcək. Deməli, 0,1 eləyir, səhv eləmirəmsə. Deməli, 0,1 saniyə. Cavabımız elədir, 0,1 saniyə. 87-ci tapşırığımızda belə getdi. İndi gələk 88-ci tapşırığımıza. 88-də bizə deyir ki, nəbzi yenə 30 saniyədə 75 dəfə vuran adamın ürək tiklinin 3-cü fazasını davam etmə müddəti 1-ci fazasını davam etmə müddətinə neçə saniyə çoxdur? Uşaqlar, yuxarıdakı tapşırıqla şərtlər eynidir. Yenə də burada 75 dəfə döyüntüdür. 30 saniyədə tikli tapacaq ki, 0,4 saniyə çəkir. Amma indi bizə deyir ki, 88-də 3-cü faza ilə 1-ci fazanı müqayisə elə. 3-cü fazada uşaqlar, biz bilirik ki, 3-cü faza ümumi boşalma fazasıdır. 0,8 saniyəlik tikli şəraitində ümumi boşalma fazası 0, yəni 3-cü faza 0,4 saniyə çəkir. Bəs 0,4 saniyəlik sikl şəraitində bu nə qədər olar? Çünki biz burada tapmışdıq 0,4 saniyəni, bir də təzdən yazmadıq. Yarısı qədər, yəni 0,2 x də bərabər 0,2 saniyə çəkər. Bu üçüncü fazaydı. Birinci fazanda bayaq tapmışdı uşaqlar. Ona görə təzdən bir də tapmıram. Birinci fazada da yenə 0,8-də 0,1 qulaqçıqların sisti olası. 0,4-də nə qədər olar? 0,5 saniyə. Və bizə deyir ki, üçüncü fazayla birinci fazanı müqayisə edək. Deyir, üçüncü fazanın davam etmə müddəti birincidən nə qədər çoxdur? 0,2-dən çıxacaq 0,5-ini. Bu da eləyir 0,15 saniyə. Aha. Deməli 88-ci tapşırığımızda